Mən artıq heç nəyə təəccüb etmirəm. Sadəcə təəssüf edirəm. Bu sözü bir neçə il əvvəl bir dostumdan eşidəndə o, mərhum Heydər Əliyevə istinad eləmişdi, amma açığı mən bunu heç bir mənbədə tapa bilmədim. Bilirsinizsə, xahiş edirəm şərhlərə yazın. Vurdurursunuz, yoxsa vurdurmursunuz? Yoxsa siz də qərarsızlardansınız? Vaksin deyirəm, peyvənd, koronavirus peyvəndi. Vurduracaqsınız. İndi bu mutasiyadan sonra da heç bilmirik ki, bu vaksini vurduraq, yoxsa vurdurmayaq. Araşdırmanın biri deyir ki, 40% effektivdir, o birisi deyir ki, 90% effektivdir. Hər ağızdan bir söz çıxır, hər şirkət işi öz tərəfinə dartır. Bugün həyatının ən vacib sözlərindən birinə çevrilən peyvənd uşaqlığımızda bizim üçün bax buradakı bir izdən ibarət idi. Sonra 90-cı illərdə filan peyvəndin özəlliklə uşaqların sağlamlığı üçün çox vacib olduğu qərarına gəlindi və bugün artıq dünya ölkələrinin böyük əksəriyyətində peyvənd sistematik olaraq tətbiq olunan bir mexanizmdir. İndi də bu Covid-19'dan sonra deyirlər ki, vaksin pasportu çıxacaq, bəs onu sahib deyilsənsə, heç yerə səyahət edə bilməyəcəksən, heç bir restorana gedə bilməyəcəksən və s. və ilə axır. Açığı bir dənə vaksin pasportum var. O vaxtı illər öncə Afrikaya səyahət edəndə onsuz buraxmırdılar. Müəyyən xəstəliklərə qarşı peyvənd olunmamış insanları Afrikanın müəyyən ölkələrinə buraxmırlar. Və oradan da kənara çıxa bilmirsiniz. Yəni bu əslində dünya üçün yeni bir təcrübə deyil. Peyvəndlər necə işləyir? Klassik peyvənddə açıb hardasa onun tarixinə də baxa bilərsiniz. Bir növ öldürülmüş və ya zərərsizləşdirilmiş virusu bədənə yeridirlər ki, bədən onun nə olduğunu tanısın. Keçən dəfə o bəhs elədiyimiz kimi antitellər onunla necə mübarizə apara biləcəyini öyrənmiş olsun. Sonra da bunun kimi pandemiyalarda o virusun döyüşkən halı sənin bədəninə daxil olanda artıq bədən onu zərərsizləşdirməyin yollarını bilir. Bədənimizi anladıq. Bəs beynimiz? Onun vaksini necə olacaq? Ona qarşı da peyvənd varmı? Viruslar və bakteriyalar bədənimizə daxil olduqda necə təlatümlər yaradırsa, əslində psixologiyamıza da viruslar və bakteriyalar fiziki olmayanlar nəzərdə tuturam, daxil olub təlatümlər yarada bilir. Məsələn, hadisələr, insanlardan gördüyümüz münasibət, işdəki gərginlik və s. və ilə axır. Yəni, bütün bu hadisələrin bizim üzərimizdə psixoloji təsirləri olur. Virus və bakteriyaların peyvəndi varsa, beynimizə daxil olan bu virus bakteriyaların, yəni bu hadisələrin, bu halların peyvəndi varmı? O görmüş olarsınız, iş elanlarında ən populyar sözlərdən biridir. Stresə dayanıqlı və ya stresə davamlı. Hətta bu yaxınlarda sosial mediada belə bir müzakirəyə də rast gəldim ki, insanlardan biri bu tələb qarşısında etiraz edir. Deyir ki, bu tələbi şirkət qoyursa, o şirkətə heç işləmək lazım deyil. Orada böyük gərginlik var. Əslində isə bu belə deyil. İşdə inkişaf bir tərəfdən gərgin işdən, bir tərəfdən də məsuliyyət götürməkdən və ya yəni işi özünüzün görməyindən keçir. Yəni desəniz ki, mən rahat işləyim və başqası işləsin, mən baxım ona, öyrənim desəniz, bu mümkün deyil. Yaxşı, iş gərginliksiz olmur. Bəs bunun çarəsi nədir? Bunun çarəsi elə gərginlik virusuna qarşı özünü peyvəndləməkdir. Burada bədən və ruhun peyvəndləri arasında xırda bir fərqdən danışacaq. Əgər siz peyvəndlə bağlı son hadisələri izləyirsinizsə, bu şirkətlərin bəziləri klassik peyvənddən fərqli bir üsulla qarşımıza çıxdı. 10 ildən çoxdur üzərində çalışılan mRNA, messenger RNT peyvəndindən bəhs edirəm. Bu peyvəndin mexanizmi biraz fərqlidir. O, bədənimizə bir protein parçacığını göndərir. Bu protein parçacığı gedib RNT sarmalımıza yapışaraq daxil olan antigenləri qarşı RNT-mizi necə demək mümkünsə kodlarını dəyişdirir. Yəni, bu səbəbdən də alimlər bu tip peyvəndləməyə qarşı çıxanlar və bunun tipdə inqilab olduğunu söyləyənlər olaraq ikiyə bölündülər. Ola bilər ki, siz
bu məntiqin bədənimizi peyvəndləmək üçün doğru olmadığını iddia edəsiniz. Amma ruhumuzun peyvəndləməsi və ya psixologiyamızın peyvəndləməsi elə məhz bu məntiqlə baş verməlidir. Yəni, zərərsizləşdirilmiş stresə qarşı məşq eləmək psixologiyamızı inkişaf etdirməyəcək. Psixologiyada bunun üçün desensitizasiya, yəni hissiyatsızlaşdırma ifadəsi var. Bunu əsasən uşaqlıqda travması olanlara və fobiyası olanlara tətbiq edib, onların hadisələrə daha rahat, daha depressiyasız və qorxusuz reaksiya verməsini təmin etmək üçün istifadə edirlər. Yəni, buradakı məntiq təxminən belə işləyir ki, biz beynimizin DNT və RNT-sini, yəni elm və xəyal qurmağı idarə edən ön beyin, refleksləri idarə edən orta beyin və bədən funksiyalarını idarə edən arxa beyni peyvəndləyirik. Onu hadisələrə qarşı hazırlayırıq və daha rahat reaksiya verməsini təmin edir. Yəni, bu bir növ özünü psixoloji təlatümlərə qarşı inkişaf elətdirmək və dəyişdirməyi nəzərdə tutur. Burada beyinlə bağlı bir məqam var ki, son illərdə xüsusilə emosional zəkanın əqli zəka və intellektual zəkadan daha önəmli olduğunu artıq qəbul etməyə başlamışıq. Əqli zəka və intellektual zəka daha çox praktikaya baxırsa, emosional zəkanın inkişaf elətdirilməsi daha fərqli üsullara bağlıdır. Bununla bağlı çox danışmaq olar, amma mən birinin üzərində dayanacağam və ən çox qeyd olunanın üzərində dayanacağam. İngiliscədə buna mindfulness deyirlər. Azərbaycanca tərcümə etsək bunu bilinçlilik və ya etinasızlığın əksi olaraq, etina olaraq tərcümə etmək olar. Bu hadisələrə qarşı reaksiya verərkən səbirli və hər zaman təşəkkür edən mahiyyətdə reaksiya verməyə inkişaf etdirən bir yanaşmadır. Mahiyyəti isə bir hadisə ilə qarşılaşdığında səbr etmək, yeri gəldiyində gözlərini yumub, nəfəs almağa fokuslanmaq və əsəbini sakitləşdirərək ona reaksiya verməyi əhatə edir. Bunun üçün məsələn meditasiya və bənzəri daha spiritual aktivliklər, hərəkətləri və praktikaları tövsiyə edirlər. Bunu özündə uşaqlıqdan və ya özünü dərk etməyə başlayandan sonra praktika edən, inkişaf elətdirən insanlar da artıq bir növ öz psixologiyasını gərginliyə, stresə qarşı peyvəndləmiş olurlar. Bu isə təbii ki, daha sonradan psixoterapevtlər yanına getmək və ya dərmanların istifadəsindən daha sərfəli, daha sağlam və daha xoşbəxt bir üsuldur. Yəni, immunitet söhbətindən də anladığımız kimi, elə bu müzakirədən də başa düşdüyümüz kimi, hər şey insanın özündən asılıdır. Gedin, daxili səsini dinləyin.